Bu ilin iyun və iyul ayları ərzində Bakı şəhəri üzrə Respublika Təcili və Təxirəsalınmaz Tibbi Yardım Mərkəzinə suda boğulma hadisəsi ilə bağlı ümumilikdə 30 nəfərin müraciəti qeyd alınıb. Məlumatı təbib yayıb. Suda boğulanlardan 27-si kişi, 3-ü qadın olub. Onlardan 11 nəfər xəstəxanaya təxliyə olunub, 6 nəfərə yerində yardım göstərilib. 13 nəfərin isə ölüm faktı qeyd alınıb. Xatırladaq ki, ölkədə çimərlik mövsümü iyunun 15-dən başlayıb. Hamiləliyin süni pozulması ilə bağlı müayinə və müdaxilələr icbari tibbi sığorta təminatına daxildir. Agentliyin yaydığı məlumata görə xidmət hamilə qadınların sağlamlığının qorunmasını və zəruri hallarda lazım olan tibbi müdaxilələrin vaxtında həyata keçirilməsini təmin etmək məqsədi daşıyır. Abortların 16463-ü hamiləliyin 9-cu həftəsindən sonra, 8640-ı isə uşaqlıqdan kənar hamiləliyi pozmaq məqsədi ilə aparılıb. Hamiləliyin pozulması icbari tibbi sığorta hesabına təbibin tabeliyindəki dövlət tibb müəssisələrində, o cümlədən Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin Elmi Tədqiqat Mamalıq və Ginekologiya İnstitutunda həkim göstərişi əsasında icra olunur. Abortdan əvvəl və sonra aparılan obstetrik Doppler müayinəsi, hamiləlik testi hormonu, ginekoloji UZI, qan analizləri və biokimyəvi testlər icbari tibbi sığorta təminatına daxildir. Ambulator və stasionar şəraitdə aparılan instrumental və laborator müayinələr, reanimasiya və stasionarda yatış, əməliyyat zamanı istifadə olunan dərman və tibbi sərf, yatış müddətində manipulyasiyalar, qan və ya qan komponentləri, qidalanma da icbari tibbi sığorta çərçivəsində həyata keçirilir. Oğul anasına donor olub. Hacıqabul rayonu sakini 1996-cı il təvəllüdlü Elçin İxtiyaroğlu Qəniyev ölümlə üz-üzə qalan anası 1975-ci il təvəllüdlü Tamam Zakir qızı Qəniyevaya öz qaraciyərini verib. Qaraciyər çatışmazlığı, siroz diaqnozu ilə Hacıqabul rayon mərkəzi xəstəxanasında daimi həkim nəzarətində olan və müalicə alan Tamam Qəniyevanın səhhəti daha da pisləşib və ona qaraciyər transplantasiyası əməliyyatı olunması tövsiyə olunub. Yekun qərara əsasən icbari tibbi sığorta hesabına paytaxt Bakıda əməliyyat keçirən anaya öz oğlu donor olub və əməliyyat uğurla başa çatıb. Əməliyyatdan sonra hər iki şəxsin Hacıqabul rayon mərkəzi xəstəxanasında müalicəsi davam etdirilir. Hazırda ana və oğlunun vəziyyəti qənaətbəxş qiymətləndirilir. İlkin məlumata görə, rayonun Həsənabad qəsəbə sakini 1975-ci il təvəllüdlü Eldəniz Məmmədov ağır vəziyyətdə Neftçala rayon mərkəzi xəstəxanasına daxil olub və qırmızı qurd eşənəyi xəstəliyi səbəbindən ölüb. Məsələ ilə bağlı təbib məlumat yayıb. Belə ki, iyulun 19-da Eldəniz Məmmədov halının pis olması səbəbi ilə hipotoniya vəziyyətində Neftçala rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım şöbəsinə hospitalizasiya olunub. Yaxınları tərəfindən xəstənin 15 ilə yaxın qırmızı qurd eşənəyi xəstəliyi ilə əziyyət çəkdiyi bildirilib. Xəstəyə dərhal ilkin tibbi xidmətlər göstərilərək reanimasiya şöbəsinə yerləşdirilib. Aparılan bütün tədbirlərə baxmayaraq, iyulun 23-də xəstənin poliorqan çatışmazlığından ölüm faktı qeydə alınıb. Elektron siqaretlər bahalaşır. Aksis dərəcəsi alışdırılmadan nəfəsə çəkilmək üçün nəzərdə tutulmuş, tərkibində tütün və ya bərpa edilmiş tütün olan məhsulların min ədədi 14 manatdan 16 manata qaldırılıb. Bu, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2001-ci il 19 yanvar tarixli 20 nömrəli qərarı ilə təsdiq edilmiş, Azərbaycan Respublikasının ərazisinə gətirilən aksizli malların aksiz dərəcələrində edilən dəyişiklikdə əksini tapıb. Aksis dərəcəsi bir dəfəli istifadə olunan elektron siqaret, qəlyan və onların əvəzediciləri bir ədədi üçün 25 qəpikdən 2 manata qaldırılıb. Qeyd edək ki, bu qərar dərc edildiyi gündən 30 gün sonra qüvvəyə minəcək.
Yeni yetmə sağalmaz beyin virusundan ölüb. Hindistanda nifah virusu 14 yaşlı uşağın ölümünə səbəb olub. Ölkənin Səhiyyə Nazirinin sözlərinə görə uşaq ürək tutmasından sonra ölüb. Bu hadisədən sonra Səhiyyə Nazirliyi profilaktik tədbirlər görməyə başlayıb və müayinələr nəticəsində yüksək risk kateqoriyasında olan 60 nəfər müəyyənləşib. Araşdırmalara görə virus meyvə yarasalarından və donuz kimi heyvanlardan ötürülür. İnsanlarda beyin şişməsi və ölümcül qızdırmaya səbəb olur. Ümumdünya Səhiyyə Təşkilatı nifah virusunun epidemiyaya səbəb ola biləcəyini deyib. Qeyd edək ki, infeksiyanın qarşısını almaq üçün heç bir peyvənd və ya müalicəsi yoxdur.